Dostu gelə qonaq gedib, 3 gün orada yeyib içəndən sonra həmin evdən oğurluq ediblər. Belə təəccüblü oğurluq hadisəsi Bakının Səbail rayonunda qeydə alınıb. Qonaqlar nə az, nə çox 21 min manatlıq oğurluq edib. Polis tərəfindən bir neçə oğurluq faktının da üstü açılıb. Ətraflı sujetdə. Qonaq getdikləri evdən oğurluq etdilər. Polisin keçirdiyi ilk əməliyyat nəticəsində qonaq getdikləri evdən oğurluq edən paytaxt sakinləri İlkin Rəsulov, onun tanışları Nuranə Məmmədova və Elçin Ağayev tutulublar. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər hadisə günü Səbail rayonunda yaşayan İlkin Rəsulovun dostunun evinə qonaq gediblər. Bir neçə gün orada qalandan sonra isə ev sahibinin olmamasından istifadə edərək, mənzildən 8700 manat, 1600 dollar, 7000 manat dəyərində qızıl zinət əşyaları və dəyəri 3000 manat olan bir ədəd kürk oğurlayıblar. Dostum Elçin və Nuranə ilə, tanışım Nadir ilə bir gün qalma məqsədinə getdik. Və orada şuba, sumka, sumkanın içində bəzi qızıl zeynət əşyaları, bujteriya götürərək oradan bir iki günə sonra aralaşdıq. Polisin digər əməliyyatı zamanı isə bank kartlarından oğurluq edən paytaxt sakini İbrahim Əhmədov tutulub. Araşdırma zamanı müəyyən edilib ki, o müxtəlif vaxtlarda ayrı-ayrı şəxslərin bank kartlarından ümumilikdə 4000 manat oğurlayıb. Bölməyə gətirildiyim zaman üzərimdən narkotik vasitə olan marixuana və metavitamin aşkar edildi. Polisin sonuncu əməliyyatı zamanı isə metronun içəri şəhər stansiyasının yaxınlığında vətəndaşlardan birinin çantasını oğurlayan paytaxt sakini Ruslan Novruzov ələ keçirilib. Onun oğurladığı çantanın içində dəyəri 3000 manat olan mobil telefon və 600 manatlıq elektronika məhsulları olub. Ruslan Novruzov oğurladığı əşyaları paytaxt ərazisindəki mağazalardan birinə satıb. Açdım içinə, baxdım, gördüm ki, içində 2 dənə iPhone telefon var, bir də fotoaparat ləvazimatları. Onları götürdüm, getdim 28 mil metrosu tərəfinə. O ərazidə ayrı-ayrı dükanlara olaraq satdım onları. Bütün bu faktlarla bağlı araşdırmalar davam etdirilir. Əkbər Əlizadə, Əhməd Məmmədov, ATV Xəbər.